kurma başımda bığım tökülü. Eta toji. Qaşqayın dili çöldədir yenə də. Ələmə. Teymur az ayrı dildədir yenə də. Surqutun üzünü görməyib heç vaxt. Anca Rusça danışır, buna bax. Hayakli. Anası qalıb bir tərəfə, qaynanası bir tərəfə. Mam qalıb bir tərəfə, svikrovu bir tərəfə. Mamanın alladır başın, tövşəsinə alır maşın. Papa sənə görə öldü ya. Pap. Os. Fıs. İzvini seçsa izvini. Sənə gözlətdim dojdikdə. İzvini seçsa izvini. Sen gözlettim dojdikten. İzvini... Hadi yakşı. Sözünü de kurtar görürüm. Bak da seni gözlerim burada. Nasetta. Berk. Sağ ol. Можно один слово хочу говорить? Да, да, кутар. Сәхәр сәрі юхудан ояндым. Чықтым балкона. Бір дәне белән. Бір дәне белән. Ayağım değdi kardeşim kaşkaya, düştü balkondan aşağı. Nun içi var, sözüm onda dön. Bile boylandım balkondan gördüm. Aa. Erkek hünduşka, yanında dişi hünduşka. Erkek sabaka, yanında dişi sabaka. Erkek gaz, yanında dişi gaz. Fikirleştim dedim, aa, bəs benim yanımda niye dişi hünduk olmasın? Ede mene induk deyirsən sən. Mən söhbətə düz girmədim. İnduk nə idi? İzvinəs bunaqa mən söhbətə düz girmədim. İndukun bu məsələyə nə dəxli var? Mir xanım. Nə? Dünya xanım da, yəni mir etə dünya da, ruski ne znayış da. Və sözünü de da. Xarəkəm. Sizə hədiyyə almaq üçün həyətdə bizdə kazilokular var, keçilər. Onlara dənzad verməmişəm arpa saman. Sizə hədiyyə almışam. Сладкий петушок. Ала-ала, бу шырын куш алмасан мене? Шырын куш? Не те сөзімін заны бар, можна? Дедайды. Дүния ханым, мен хәлі бәлі адамды өлем, а? Мені бәлі-бәлі интересні бақма. Мені білсен кімді қоғымларым? Кімді сән қоғымларым? Мәммәд аға. О кімді? Тик-токта бар, ем Мәммәд аға. Дайымды. Тарговы мәтіш. Халамды. Сонра бұ колонка әфқан. Bibim oğludur. Bundan artık kimler olmalıdır? Onları istəyirəm, götürəm, gələm sizə elçiliyə. Ede, bizim evə TikTok çəkməyə gəlmir sizi. İşim gücüm var, mən bayaqdan saxlamışam burada. Bu əmimdir, bu dayımdır. Bəsdir də. Спасибо. Не за что. Пожалуйста. Это тоже. Açığı dünya xanım. Yaşım keçir, qocalıram. Ma evləndirir, ma evləndirir. Yeni çıxacaq, yeni çıxacaq. Ma evləndirir. Da, mən istəyirəm ki, sən mənim supruqam olasan. Səndən mənə zəng gələndə dost tanışma deyim ki, sakit, evdən zəng gəlir, söhüz söymin. Keçəsən mənim familiyama. Ursun Bekov. Nə Bekov? Ursun Bekov. Nini, bir supa qoysa, nini, bir supa qoysa. Ovları yığışdırıblar, indi olmuşam Ursun Bekzadə. Dünya Ursunbekzade, vağzalı dedi. Aaa, fikir ver o xırda boynuza. Ne var, mən Mir xanımı sevirəm. Dedi promoy müdürə, qoluna girib fikir. İdi suda. Hara gedir, hara gedir. Vırma başım. Başımdan vırırsan Mendeleyev kimi yuxuda kimyəvi elementlərinin cədvəlini düzəldir. Varma. Yaxşı eləyir. Gic olurum, e. Əlimin içindən gəl. Əlimdə toş ye. Elə mələ söylə. Os, spasiba. Slušaj, ну хватит, да, хватит, да, Тима. Хорошо, ты мне скажи, где ты был, а? Я? Да. Это что такое, ты меня говоришь, что где был? Я здесь был, он не был. Да? Да. Да, ну хорошо, хорошо, хватит, не спорьте, да, не спорьте. Мэнеба, ухатан ёж. Болхрам, э. Навар, билирсен ки, мэн Мир ханымы севирэм. Мария ханымын гирмисэн голуна эшк эйлан элиирсэн. Айдам элиир. Слушай, подождите, слушай, во-первых, этот суслик... Ха-ха, суслик. Ну хорошо. Обадала.
Хватит, да, хватит, да. Менім вкусымда дейіл, да. А во-вторых, да, о менім рукама гірмейп. Мен онын рукасына гірмейшем, вот пахмелідім. И дедім она ки, идем в магазине, да, мен папугайларым чун кушать алым, да, алах и гайдах. А в-третьих, менім сізе, вот, хороший работам бар, да, вот. Да? Пулу. Хорошо, да. Хорошо. Вот, ребята, главврач, işləyərsiz, главврач. Главврач. Я? Да. Не тем, меним, хекимлийден головам чихмур. Слушай, хорошо, без сизин неден голованыз чихыр, да? Меним яхши касимсот сюрмейм бар. Точно? Зил сюрмейм бар, да? А, точно, да? Да. Ну хорошо, хорошо. Идемте, гелин, гелин, мен сизе хинди иш берэджем. Идемте, давай. Мирханым, гелин. Давай, идем, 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 хорошо. Головамдан вырма, да? Хорошо, тебе. Ну вот, ребята, вот будай зил, давай, чих, сюр, да? Мария ханым, вы зил дэл ахэ. Ой, слушай, ну какая разница? Сен демедин ки, мен вот ка 700-де, вот зил, не блин, любой машин сюре билирем. Да вот это тоже, а вот да. 53-й, да. Мария ханым, да. Извиняюсь, много-много сюререм. Да. Проблем нету. Ага. Интасы меним правам йокты. Bunun pravası var bu sürsün. Da? Problemdir, problemdir. Mənim de pravam var, sürebilirim. Prosta mən maşın sürende ağzımdan dilim çıxır, signala deyir. Baba, baba, elə bir gəlin gətirir da. Özün sür. Hamısından yaxşı. Oy, nu mən də düzdür. Mən də bu sürebilirim də. Bu mənim pravam da var. Nu mən darogaları bu xraşo tanımıram da, ribyata da. Təklifim var. Da, pəjalısta da. Gəl ayıq sürücü çağıraq, апарсын бізі. Да? Да. Ну, очень хорошо. Конечно, хорошо, да. Вот онда мен пулу эле айық сүрджия беререм, да. О, хем бізі апарар, хем кубиклары да дашыяр. Да, мен сізе не пул вермелием ки, сіз не ялазымсыз, а? Не-не-не. Мәнім да бидар тәкіфім бар. Ну, скажи. Өзір, сізден мәлік. Да. Siz razılaştınız Teymuraz'ın teklifiyle ayık sürücünü? Niyet, niyet. Ben ona dedim ki, ben onda pulu ayık sürücüye veririm. Kubikları da o daşıyar. O daşıyar. De, de. Benim de teklifim yoktu. De? Yoktu, uca yok. Olaydı keşke Surgut'taki vaktarım. Saçlarım baba baba buradan idi, belençik. He, bağlayırdım kamazın kabağına, saçımla kamaz dartırdım. Da? Hayır, hayır. Ha, hani senin saçların? Ha, Tima? Посмотри, hamsı qaldı kamazın qabağında. Necə dartdımsa, burdan qapağım qopdu. Bəli. Heyif o cür papadan bu cür övlad, bibəcə övlad. Papa yazıq bilirdiniz də, bilmirsiniz. Yaxşı tır sürürdü. Bu İrandan yulpu gətirirdi həmişə. Bir dəfə yolda gələndə, kəndin yolunda buz bağlamışdı. Papa kəndin girişinə girəndə maşını saxlaya bilmədi. Yığıb yığışdıra bilmədi, maşın getdi, girdi gölün içinə. Bütün göl oldu yupi. Gecə ilə kəndin cəmatı gölü qurutdu yeyim. Bütün yupunu içdilər. Kənd qaldı susuz. Hərəsi ora bura köçürdü. Heyif acır papa. Ну хватит, да. Ой, слушай, ну хорошо, да, ребята, хорошо, хорошо. Папа бойдейді, бойда, или как ты сказал? Хорматына бойдейді. Ой, ну ладно, да, ребята, не спорьте, да, не спорьте. Будуня, ну гель, да, гель, быстрее, да, телесири, яхы, иди, да, быстрее, да. Марихан, где дашь, омадық, чамат бізі көздер. Ой, слушай, мен не береме, вот бұ сволочыларын беренен, вот, правасы йоқту, вот, бере сүре бермер, мен да дороганы, вот, яхшы танымырам, да. Ай, Мариханым, проблем буду. Да. Мен правамда бар, йолларда яхшы танырам. Özüm də sürə bilirəm. Keçin, əyləşin siz qabaqda. Da, xraşo, siz də kuzaya. Davay. A, qız siz də kuzaya. Uy. Dəvə. A, suşi kuza, sən kuzaya. Kuza, tuna, быстро. Sqolçlar. Bura kuza getmir. Nət. Mariya xanım. Mojna ya toj. Yep, tibə nizə. Gəl də. İzi yat suda. Gəldim. İzdim. Özüm də. Zülüm. Qalxaram. Qalxaram, qalxaram.